Yoxsa onlara bundan əvvəl bir kitab vermişik və onlar ona istinad edirlər? Xeyr, biz atalarımızı bir din üzərində gördük və biz də onların ardınca getdik, deyirlər. Qur'an-ı Kerim, Zuhruf Suresi, 21-22. Ayələr. Salam, xoş gördük sizə, əziz tamaşaçılar. Verilişimizin bugünkü mövzusu kör-körona təqlidin dini və ictimai fəsadlarına həsr olunub. Qonağımız Azərbaycan İlahiyyətinin üstünün müəllimi, fəlsəfə üzrə fəlsəfə doktoru İbrahim Quliyevdir. İbrahim əlim, xoş gördük. Xoş gördük. İbrahim əlim, kör-körona təqlidçilik. Yəni, çox təəssüf ki, dünyamızın reallıqlarından biridir və bu təkcə özünü dini sahədə deyil, qeyri-dini sahədə də tapır. Bəzən görürsünüz ki, insanlar özləri üçün bir ideal, bir şəxs seçirlər və bu şəxsin güvənli onlar üçün çox önəmlidir. Və bu şəxslər də həmin insanların güvənli, etibarını qazandıqdan sonra onlara qarşı öz əməllərini, onlara qarşı öz niyyətlərini gerçəkləşdirirlər. Təəssüf ki, dinlər tarixində bunun nümunəsi çoxdur. Çox nümunə verə bilərik, amma mən sadəcə bir nümunəni verim. 1978-ci ildə Guyana'da People's Temple deyilir bunlara. Yəni, xalqın məbədi təriqətinin Jim Jones adlı bir lideri insanların etibarını qazanıb və bu etibarı qazandıqdan sonra onlarla ayrıca bir düşərgə salıbdır və nəticədə bu insanın psixoloji rahatsızlıqları da olduğu üzə çıxıb və öz tərəfdarlarına özlərini öldürməyi tapşırıb. 900-dən çox insan özünə sui-qəst törədibdir. Və çox dəhşətli kadrlar var həmin o hadisədən. 918 səhvləmləmsə insan ölübdür. Bunların içərisində 276-sı uşaqdır, kiçik yaşlı uşaq. Yəni, valideyni belə öz uşağını öldürməyə sövq eləyən bir düşüncə kör-körənə təqlidçilik məhz budur. Və bunu biz dinlər tarixində, insanlıq tarixində nümunələrinə çox rast gələ bilərik. Qur'an-ı Kerimin buna münasibətindən başlayıq. Qur'an-ı Kerim kör-körənə təqlidçiliyə necə yanaşır, bunun fəsadları haqqında nələri deyir? Təşəkkür edirəm, Aqil müəllim. Həqiqətən də çox aktual bir məsələni gündəmə getirmişsiniz. Elə biz dinlər tarixinə baxdığımız zaman, Qur'an-ı Kerimə baxdığımız zaman da görürük ki, həqiqətən də keçmiş ümmətlər arasında belə kör-körana təqlidçilik geniş şəkildə yayılmış və Peyğəmbərlərin apardığı mübarizələrdən biri də məhz kör-körana təqlidçiyə tərəf, onun əksinə olaraq istiqamətlənmişdir. Qur'an-ı Kerimin Bəqərə, Maidə, Zuxruf, Loğman və digər bir çox ayələrində biz görürük ki, həqiqətən də insanlar kör-körana təqlid etməkdən çəkindirilir. Ümumi şəkildə götürdükdə Qur'anda bir faydalı təqlid var, bir faydasız, zərərli olan təqlidlər var. Və kəmiyyət etibarı ilə də biz bu ayələri müqayisəli təhlil etdikdə, məlum olur ki, həqiqətən də kör-körana təqlidçiliyin zərərləri o qədər çox olub ki və hazırki cəmiyyətdə də o qədər çoxdur ki, Allah daha çox ayəni bunun üzərində nazil etmişdir. Yəni, kəmiyyət etibarı ilə təqlidin kör-köranəliyini bildirən ayələr, təqlidin faydasını bildirən ayələrdən çoxluq təşkil edir. Və bir məsələni də xüsusi olaraq qeyd edək ki, biz bu ayələri müqayisəli şəkildə təhlil etdikdə məlum olur ki, Uca Rəbbimiz bizi təkcə kör-körana təqlidçilikdən çəkindirmir. Eyni zamanda istiqamətləndirir, yəni çıxış yolunu da bizə göstərir. Məsələn, Uca Allah, əgər bilmirsinizsə zikr əhlindən soruşun. Bu kimi ayələr onu göstərir ki, biz kör-körana şəkildə təqlid etməməliyik, kör-körana şəkildə təqlidçilikdən çəkinməliyik. Lazım olduğu təqdirdə isə biz o mövzunu bilən, istər dini sahə olsun, istər digər sahə olsun, onun mütəxəssisinə müraciət etməliyik. Bir sözlə, Qur'an-ı Kerimə baxdığımız zaman görürük ki, həqiqətən də kör-körana təqlidçilik mənfi bir hal olaraq dəyərləndirilir və Uca Allah, məsələn, Bəqərə surəsində keçən bir ayədə buyurur ki, onlara Allahın nazil etdiklərinə tabi olun deyildiyi zaman biz atababalarımızın dini üzərindəyik. Atababalarımızın dinini buraxıb sizə mi tabi olaq?
Allah peyğəmbərlərə təkrarən deyir ki, onlara deyin ki, bəs ata babalarınız doğru yolda deyildilərsə necə? Bax, bu ayə onu göstərir ki, əgər ata baba vasitəsi ilə gəlmiş hər hansı bir ənənə belə kör-körana şəkildədirsə, etiqada, mənəviyyata, insan mənəviyyatına, insan əxlaqı ilə ziddiyyət təşkil edirsə, heç şübhəsiz ki, belə təqlidçilikdən insan çəkinməli, belə təqlidçilikdən insan uzaq durmalıdır. Məsələn, başqa bir ayədə Uca Rəbbimiz buyurur ki, biz hansı məmləkətə, hansı bölgəyə Peyğəmbər göndərdiksə, o yerin zadəganları Peyğəmbərlərimizə qarşı çıxdı və bizim dinimizin, bizim əlimizdən aldığınız üçün biz sizə nifrət edirik deyə bizim peyğəmbərlərimizə müraciət etdilər. Bu da onu göstərir ki, həqiqi din Allaha məxsusdur. Biz o dini öyrənmək üçün mütləq kitaba, Qur'an-ı Kerimə müraciət etməliyik. Biz o dini öyrənmək üçün ayrı-ayrı şəxslərin timsalında deyil, məhz peyğəmbərimizin, onun əshab-ı kiraminin, onun əhl-i beytinin timsalında dinimizin Qur'an-ı Kerim əsas ana qaynaq olmaq etibarı ilə ondan faydalanmalıyıq. Əks halda isə bizim cəmiyyətimizdə də bu təəssüflər olsun ki, özünü göstərir. Bəzən biz başqa xalqların, başqa millətlərin təkcə dini sahədə deyil, elə bir çox sosial sahədə də geyim mədəniyyəti olsun, yemək mədəniyyəti olsun və s. kör-körana şəkildə təqlid edirik. Halbuki Qur'an, Peyğəmbərimizin hədisləri bizi qəti şəkildə bu ənənələrdən çəkindirməkdədir. Ona görə də biz bayaq dediyim kimi Qur'ana baxdığımız zaman Qur'an bizim kimdən örnək götürəcəyimizi bizim üçün əsas meyyar olaraq qərar verir. Məsələn, Peyğəmbər sizin üçün gözəl bir nümunədir deyir və yaxud da İbrahim və onunla birlikdə olanlar sizin üçün gözəl nümunədir deməklə həqiqətən də kimə tabi olmağımızın və kimlərin ardınca getməyimizi bizə göstərmiş olur. Onların əksəriyyəti ancaq zənnə uyar. Zənn isə əsla həqiqət ola bilməz. Allah nələr etməkdə olduğunuzu biləndir. Qur'an-ı Kerim, Yunus Suresi, 36-cı ayə. Kör-körana təqlidçiliyin ən önəmli nümunələrindən biri elə cahiliyyə cəmiyyətidir, Peyğəmbərimizdən əvvəl. Yəni onlar öz ata-babalarının səhv inanışlarını kör-körana təqlid edərək bütlərə ibadət edirdilər. Və niyə bunlara ibadət edirsiniz? Heç düşünmürsünüzmü? Sualının qarşılığında da, çünki bizim ata-babalarımız belə ibadət edir, deyirdilər. Halbuki, Quranın bizə dediyi düşünməkdir. Bir çox ayəsində Quran-ı Kerimdir. Heç düşünmürsünüzmü deyilir. Və maraqlıdır ki, düşünmək feilinin müxtəlif variantları istifadə olunur Quran-ı Kerimdə. Təfəkkür var, təəqqül var, təzəkkür var, təfəhüm var, tədəbbür var. Yəni bunların hər biri düşünmənin müəyyən funksiyalarını göstərir bizə. Və Quran-ı Kerimdə mütəmadi olaraq insanlara deyir, heç düşünmürsünüzmü? Bu o deməkdir ki, bizə gələn materialı istənilən sahədə, bu dini də ola bilər, qeyri-dini də ola bilər, biz bunu ağlımızın süzgəcindən keçirəcəyik, ondan sonra qəbul və ya rədd edəcəyik. Və bu baxımdan da Qur'an-ı Kerimin məntiqi ilə üst-üstə düşər bizim məntiqimiz. Yox, əks halda, filan kəs belə deyir, mən də ona görə inanıram. O zaman Allahın bizə verdiyi ən böyük nemətlərdən biri olan ağlımızdan imtina etmiş oluruq. Ağlımızdan istifadə etməmiş oluruq və beləcə başqaları bizdən istifadə etmirlər onda. Yəni, başqa ağılların əsrinə çevrilmiş olaraq biz. Və qeyd etdiyiniz bu baxımdan çox mühüm məqamdır ki, yəni Qur'an-ı Kerimin məntiqi bundan ibarətdir ki, bəli, keçmişdən gələn bizə adətlər ola bilər. Bu adətlər bizim mənəviyyatımıza uyğundursa, bu adətlər bizim ağlımızın süzgəcindən keçiririk və görürük ki, həqiqətən də bunlar gərəklidirsə, onlardan biz əl çəkmirik. Necə ki, Həzrəti Yusuf əl çəkməmişdi. Amma eyni zamanda cahiliyyə dövründə olduğu kimi yox, ağla zidd olan, eyni zamanda mənəviyyata uyğun olmayan adətlər varsa, biz bu adətləri tərk eləməliyik. Və bu baxımdan da kör-körana təqlidçiliyin tərk edilməsi böyük bir əhəmiyyət kəsb edir. İstərdim bir də hədislərdən nümunə verirsiniz. Hədisçisiniz və kifayət qədər hədislər haqqında, Peyğəmbərimizin, imamların hədisləri haqqında kifayət qədər məlumatlı şəxsiniz. İstərdim hədislərdə kör-körana təqlidə necə yanaşılır, bunun haqqında fikirlərinizi bölüşəsiniz.
Bəli, şübhəsiz ki, dinimizin ikinci əsas qaynağı olan hədis-i şəriflərdə də, bütövlükdə hədis mənbələrində də kör-körana təqlidçilik haqqında kifayət qədər məlumatlar var. Birincisi, bu məlumatlar bayaqdan bəri qeyd etdiyimiz bu və ya digər ayələrin təfsiri ilə bağlı olan hədislərdir. İkincisi isə Peyğəmbər əleyhissalamın insanları ümumiyyətlə, təkcə dini deyil ilə bütün sahələrdə kör-körana təqlid etməkdən çəkindirməsi ilə bağlı olan hədislərdir. Məsələn, Peyğəmbər əleyhissalam hədislərinin birində buyurur ki, kim bir qövmü təqlid etsə, həmin qövmdən sayılar. Bu, onu göstərir ki, müsəlman olan bir şəxs heç şübhəsiz ki, öz müsəlman mədəniyyətinə riayət eləməli, müsəlman mədəniyyətinə, o adətinə, o ənənəsinə əməl eləməlidir və özünü kənar mədəniyyətdə yaşayan insanlara kör-körana şəkildə təqlid etməməlidir. Və yaxud başqa bir hədisdə də biz bunu görməkdəyik. Məsələn, bir nəfər gəlir Peyğəmbərin yanına, deyir, ey Allahın Rəsulu, mən müsəlman oldum. Peyğəmbərimiz ona buyurur ki, get saçını qırx və kafirlərə bənzəmə. Görünür ki, o adam əcaib, qəraib bir formada Peyğəmbər əleyhissalamın yanına gəlmiş, İslamı qəbul etdiyini demiş, lakin Peyğəmbər əleyhissalam onun saç düzümünə baxaraq, onu tamamilə qeyri-müsəlman olanların formasında olduğunu görərək, belə bir hədis buyurmuş və ona tövsiyə etmişdir ki, gedib saçını düzəltməklə özünü müsəlmanlara oxşatsın. Və bu günləri bizim cəmiyyətimizin də mən düşünürəm ki, aktual məsələlərindən biridir. Təəssüflər olsun ki, bəzən biz cavanlarımızı, elə müəyyən yaş təbəqəsindən olan insanlarımızı da kənar mədəniyyətlərin, kənar xalqların mədəniyyətinə aid olan formada geyim tərzinə, riayət elədiyini, geyindiklərini və digər sahələrdə kör-körana təqlid etdiklərinin şahidi oluruq. Bizim uzun əsrlərdən bəri formalaşdırdığımız mədəniyyətimiz var. Xatırladım ki, bu mədəniyyət həm dinimizlə, həm milli mənəvi ruhumuzla üst-üstə düşən mədəniyyətdir. Biz istər xanımlarımızın örtük mədəniyyətində olsun, istər bəylərimizin geyim tərzində olsun, nə yaxşı olardı ki, o min illərdən bəri süzülüb gəlmiş o mədəniyyətimizə, həm dinimizlə, həm milli xüsusiyyətimizlə üst-üstə düşən o mədəniyyətimizə riayət edək. Baxın, bir nəfər Peyğəmbər əleyhissalamın yanına gəlir, təpə dırnaq tünd sarı rəngdə geyinmişdir. Peyğəmbər əleyhissalam ona buyurur ki, get paltarını dəyiş, bir də mənim yanıma belə tünd rəngə boyanmış formada gəlmə. Bu, Peyğəmbər əleyhissalamın eyni zamanda hədisin ardınca buyurur ki, bu, kafirlərin rənginə oxşayır. Doğrudur, sarı rəng geyinmək ilə Quran-ı Kərimdə də bəyəniləndir. Məsələn, Bəqərə surəsində o rəngə baxanlar sevinərlər deyə, o Musa əleyhissalamın hadisəsində göstərilir. Amma rəngin seçimi belə, əgər kimlərisə kör-körana şəkildə təqlid etməkdirsə, Peyğəmbər əleyhissalam ona reaksiya verər və onun müsəlmanlara bənzər formada yaşamasını tövsiyə edərdi. Və bu günlərdə bizim də qeyd etdiyimiz ondan ibarətdir ki, həqiqətən də bizim gənclərimiz belə öz geyim tərzlərində kənar xalqların, hətta müsəlman xalqlar olsalar belə, onların geyim mədəniyyətlərini kör-körana şəkildə təqlid eləmələri mənə elə gəlir ki, normal qarşılanmamalıdır. Doğru qeyd edirəm, hətta müsəlman xalqlar olsa belə. Yəni, çünki hər bölgənin özünə məxsus geyim mədəniyyəti var. Çox təəssüf ki, çox az da olsa, belə insanlara biz rast gəlirik. Baxarsın ki, bu Azərbaycana məxsus bir geyim tərzi deyil. Başqa bir müsəlman ölkəsində məxsus bir geyim tərzidir. Dini məsələyə qayıdaq, İbrahim müəllim. Təəssüflə qeyd edək ki, bəzən görürsünüz ki, dini sahədə də təqlidçilik nədir, təqlid nədir, bunu anlamayan insanlara biz rast gəlirik. Və hətta bunun zərərlərini də biz görürük. İnsanlar özləri düşünməyə çalışmırlar, başqalarının onların yerinə düşündüklərini çatdırırlar. Və sanki həyatın bütün sahələrində nəyisə təqlid etməli olduqlarına inanırlar. Halbuki bütün İslam məktəblərinin qəbul elədiyinə görə əqidədə təqlid olmaz. Qadağandır. Bəli. Yəni, insan dini baxımından əqidəsini düşünərək, özü araşdıraraq, Quran-ı Kərimə baxaraq və Peyğəmbərimizin mütəvatir xəbərlərinə baxaraq öz əqidəsini elə müəyyənləşdirməlidir. Bəli, bu sahədə mütəxəssislərin kitabını oxumalıdır. Oxumalıdır, orada bir problem yoxdur. Sadəcə qərarı özü verməlidir, orada təqlid olmaz.
Eyni zamanda bəzən görürsünüz ki, cəmiyyətdə rast gəlirik. Falan alim, falan siyasi məsələdə belə demişdi. Bu da doğru bir məsələ deyil. Falan alim, falan siyasi məsələdə belə deyibsə, yer din alimi, biz onu niyə dinləməliyik ki? Çünki onun şəxsi fikridir. Din alimi, əgər siyasi bir məsələdə deyibsə, siyasi məsələlərdə insanlar təqlid etməzlər ki, çox təəssüf ki, bunu da qarışdıranlar var. Və hətta görürsünüz ki, bütün siyasətə baxışı, dünya siyasətinə baxışı onunla eynidir. Sanki o düşünüb mənim yerimə qərar verib deyirlər. Qeyd etdiyim kimi, bu da dinimizdə qəbul olunan bir məsələ deyil. Nə əqidədə, nə siyasətdə, nə digər məsələlərdə təqlid olmaz. Həmin alim politologdurmu ki onun və ya politologiya üzrə mütəxəssisdirmi, siyasət şunasdırmı ki biz onun o mövzudakı fikirlərini kör-körünə təqlid edirik. Onun şəxsi fikirləri ola bilər. Şəxsi fikirləri ola bilər. Və təəssüf ki, bunun pis nəticələrini qeyd etdiyim kimi biz görürük cəmiyyətdə. Elə bir neçə il bundan qabaq bizim qardaş Türkiyədə belə bir cəmaatlığın nümayəndələrinin, fətoçuluq deyilir bunlara, bunların əməllərini biz gördük. Nə idi bunun mahiyyəti? Mahiyyəti bir şəxsə kör-körənə bağlılığı idi. Bəli. O şəxs nəyi deyirsə, onun dediyi, hər sahədə dediyini qeyri-şərtsiz qəbul eləmək idi. Və necə acı nəticələr olduğunda gördük o şəxsin və o qrupun bir göstərişi ilə insanların öz xalqını belə qətl etmək istədiyini gördük biz. Bunun nümunələri qeyd etdiyim kimi çoxdur. Niyə Jim Jones'un bir sözü ilə insanlar öz övladlarını öldürsün? Bu nəyin nəticəsidir? Kör-körənin təqrisinin nəticəsidir. Əlbəttə, müəyyən dini məsələlər var ki, biz burada siz də qeyd elədiniz. Xüsusilə fikir məsələlərdə mütəxəssis rəyinə biz möhtacıq. Ya özümüz bilməliyik, özümüzün vaxtımız yoxdursa, özümüz araşdıra bilmiriksə, mütəxəssis səviyyəsinə gəlib çata bilmiriksə, o mütəxəssisin rəyinə etimad edərik. Amma bunu hər sahəyə şamil edib, fikdən də kənara çıxardıb, əqidəyə də şamil eləmək, siyasətə də şamil eləmək, iqtisadiyyata da hətta şamil eləmək, müəyyən başqa sahələrə də şamil eləmək nə doğru deyil, nə də ki, dinimizin və Quran-ı Kərimin mahiyyətinə uyğun bir hərəkət deyil. İstərdim elə bu məqamda buradan davam edək. Yəni, bunun kör-körünə təqridin zərərləri nədən ibarətdir? Peyğəmbər əleyhissalamın bir hədisini yadıma saldı. Peyğəmbər əleyhissalam buyurur ki, Uca Rəbbimiz üç şəxsə nifrət edər. Birincisi, Məscüdül Həramda zülm edən şəxsə, ikincisi, çox qan tökən şəxsə, üçüncüsü isə başqalarını təqlid edən, kör-körana şəkildə başqalarına tabi olub onların yolu ilə gedən şəxsə. Biz bilirik ki, təqlid dedikdə ərəblər təqlid, yəni boyunbağı, başqalarının fikirlərini və s.sini insanın öz boynundan asmağına təqlid deyirlər. Və haqlı olaraq doğru buyurursunuz ki, bütün sahələrdə kiməsə təqlid eləmək doğru deyil. Bayaq da biz qeyd elədik ki, əgər bilmirsinizsə, zikr əhlindən soruşun. Yəni, insan hər hansı bir şəri məsələni bilmədiyi təqdirdə, məsələn, xəstələndiyi zaman, həkim getdiyi zaman, o zaman da dini bir mütəxəssisə təqlid eləyə, dini bir mütəxəssisdən öz bilmədiyi bilgiləri əldə eləyə bilər. Amma heç də dini bir mütəxəssis insan fəaliyyətinin bütün sahələrində onun söz sahibi ola bilməz. Baxın, sizin də qeyd etdiyiniz kimi Quranda düşünməyin müxtəlif formaları var. Onlardan da biri qeyd etdiniz ki, tədəbbürdür. Tədəbbür əslində dubur kökündən əmələ gəlib, arxa mənasında. Yəni, insan düşünməklə özünün arxasını möhkəmləndirmiş olur. Yəni, insan düşünməklə, insan öz ağlını işlətməklə daha da həm mənəvi yönlən, həm dünya görüş yönlən inkişaf eləmiş olur. Hətta Quran-ı Kərim özü belə Peyğəmbər təbliğ elədiyi zaman deyir, doğru deyirsinizsə dəlillərinizi gətirin. Yəni, belə olduğu təqdirdə dəlil gətirmək eyni zamanda düşüncəyə əsaslanır, fikirə əsaslanır. Burhan gətirir. Bəli, bütün bunların hamısı onu göstərir ki, həqiqətən də insanın bütün sahələrdə bir şəxsə tabiçiliyi, onun mütləqiyyətini qəbul etməsi bu doğru bir hal deyil. Ya Peyğəmbər, bu Quran sənə nazil etdiyimiz mübarək bir kitabdır ki, onun ayələrini düşünüb dərk etsinlər və ağıl sahibləri də ibrət alsınlar. Quran-ı Kərim, Sad Suresi, 29-cu ayə.
İmam Cəfər Sadıqın gözəl bir hədisi var, buyurur ki, Allah iki növ peyğəmbər yaradıb. Onlardan biri batını peyğəmbər, yəni insanın əqli, digəri isə zahiri peyğəmbərdir ki, onlar da göndərilmiş insanlardır. Yəni bu onu göstərir ki, bir insan bütün sahələrdə təqlid etməli deyil, lazım olduğu sahələrdə təqlidi mütəxəssisə müraciət etməli, digər sahələrdə isə öz əqlini işlətməli, özünə ictimai, siyasi və digər sahələrdə yaşadığı bölgənin, yaşadığı vətənin, yaşadığı dövlətin müəyyən necə deyirlər, amalını qorumağı bacarmalıdır. İbrahim əmi, belə gözəl dediniz İmam Cəfər Sadiqdə, mən də bir kəlam xatırladım. İmam Cəfər Sadiq buyurur ki, Mən dəxələ fi həzə dini bir rical, əxracahu ricalu kəmə ədxaluhu fihi. Və mən dəxələ fihi bil kitab və sünnə, zələtil cibəlu qablə ən yazul. Yəni, kim bu dinə insanlarla girərsə, yəni nə deməkdir, bir insanı mütləqləşdirərək din deyəndə onu anlayarsa, o insanlar necə ki onu dinə daxil ediblər, o dindən də çıxararlar. Amma kim ki bu dinə kitab və sünnə ilə girərsə, yəni prinsiplərə əsas alarsa insanları deyil, o zaman dağlar sarsılar, amma onun imanı sarsılmaz. Həqiqətən də bu belədir, yəni müəyyən insanlardan nümunə verdik. İstər qərbdə, istər şərqdə insanlar bir şəxsin arxasınca gedib, sizin qeyd etdiyiniz kimi insan fəaliyyətinin bütün sahələrində onu lider qəbul edib və nəticə nə olub? Nəticə fəsadla nəticələnibdir. İnsanlar kütləvi şəkildə ölübdür və ya kütləvi şəkildə başqalarını öldürüblər və bu da onun ən böyük fəsadlarından biri. Düşünə bilirsiniz ki, bir Aum Sinrikyo deyilən bir təşkilat, bu dini bir təşkilatdır. Bunun lideri Osaxara, bu əmr verdi 90-cı illərdə Yaponiya metrosunda bunlar qazlı, bu zəhərli qazlarla metroda insanları öldürməyə çalışdılar. Yəni bu nədir? Bu insanları din halına gətirməkdir. Halbuki bizim dinimiz prinsiplər üzərində qurulan bir dindir, şəxslər üzərində qurulan bir din deyil. Tamamilə haqlısınız. Elə sizin də qeyd etdiyiniz hədisdən bu başa düşülür ki, kör-körana təqlidçilik eyni zamanda insanı haqqı, batili bir-birindən ayırmağa maneçilik yaradır. Bəli. Yəni kör-körana şəkildə təqlid edən şəxs qarşısına çıxan hər hansı bir məsələdə haqq, ədalət nədir, doğru nədir, batil nədir, bunu seçim imkanını əldə eləyə bilmir. Niyə? Çünki o adamın düşüncəsi artıq tənəzzül eləyib, o adam kör-körana şəkildə təqlid eləməklə özünü, düşüncəsini, özünün o Allah tərəfindən verilmiş ən böyük nemət olan ağlını işlətməməsi nəticəsində haqqı batildən ayırmaqda çətinlik çəkir və yaxud da ümumiyyətlə bunu bacarmır. Bunun hamısının nəticəsi onu göstərir ki, həqiqətən də kör-körana şəkildə təqlid etmək insanı bir növ kiminsə qarşısında alçaldır. Onun şəxsiyyətinin məhv olmasına, onun düşüncəsinin məhv olmasına səbəb olur. Və belə olduğu təqdirdə heç şübhəsiz ki, o insan həm özünün milli ruhunu itirmiş olur və həm özünün milli kimliyini, milli mənəvi mədəniyyətini, milli geyim mədəniyyətini, milli qida mədəniyyətini və s.sini itirir və beləliklə də həmən insanın özünün bir millət kimi başqaları içərisində əriyib məhv olmasına səbəb olur. Ona görə də biz Qur'an-ı Kerim, Peyğəmbərimizin hədisləri və sizin də tarixi faktlardan çıxışınız onu göstərir ki, bir insanın kör-körana təqlid etməsi şübhəsiz ki, kökündən yanlışdır. İnsanlarımız bundan çəkinməli və bilməlidirlər ki, yalnız və yalnız şəri, fiqhi məsələlərdə bilmədiyimiz hər hansı bir məsələni biz mütəxəssisdən soruşmalıyıq. Digər ictimai, siyasi, iqtisadi və digər məsələlərdə isə biz heç də hər kəsin ardınca gedə bilmərik və bu doğru hesab edilə bilməz. Və bunu da unutmayaq ki, hər bir alim özünün yaşadığı bölgənin abu havasına uyğun dünya görüşə malikdir. O, hansısa başqa bir ölkədə baş verən ictimai, siyasi proseslərdən baş çıxarmaya bilər və yaxud da məlumatı olmaya bilər. Və ölkəsinin mənafeyi onu zərur edə bilər. Bəli. Çox doğru dediniz İbrahim müəllim. Yəni, şəri məsələlərdən kənara çıxırlar bəzən. Necə ki, biz həkimin yanına gedirik, xəstə olanda, mütəxəssis kimi ondan soruşuruq. Amma hər hansı bir siyasi məsələdə həkimlə məsləhət almırıq ki, İbrahim müəllim. İqtisadi məsələ üçün həkimin yanına mı gedirik? Yox, getmirik.
Və digər məsələ, hər birinin öz mütəxəssisi var və hər sahənin öz mütəxəssisinə soruşmaq lazımdır. Və bir şəxs müasir dünyada bütün sahələrə əhatə edə bilməz. Bu mümkünsüzdür. Bəlkə orta əsrlərdə müəyyən qədər mümkün ola bilərdi, çünki ədəbiyyat az idi. Amma bugün ədəbiyyat da çoxalıbdır. Artıb, hər sahənin öz ədəbiyyatı var və hətta müəyyən sahə belə öz içərisində onlarla, bəzən yüzlərlə sahəyə bölünür. Bütün bunların hamısını əhatə eləmək bir nəfər üçün mümkünsüz bir məsələdir. Və bu baxımdan da insanlar nəyi, kimdən, harada soruşacağını bilməlidirlər. Və şəxsləri də müqəddəsləşdirməməlidirlər, şəxsləri prinsip yerinə qoymamalıdırlar. Çünki o şəxs səhv edə bilər. Sən bir şəxsi bütün sahələri də özünə ideal seçirsənsə yaşayan bir şəxsi və o şəxs müəyyən yerdə səhvə yol verirsə, sənin inancında da sarsılma baş verir. Ki, bunun biz nümunələrini qeyd etdiyim kimi çox görmüşük və bugün də müasir dünyamızda biz bunu görürük. İstər qərbdə, istər şərqdə biz bunu görürük. Bu baxımdan kör-körana təqlidçilik hər baxımdan zərərlidir. Bunu biz təkcə dində deyil, hər sahəyə biz bunu şamil etməliyik. İstənilən sahədə. Və gənclərimizə də tövsiyəmiz budur ki, nə dini sahədə kör-körünü təqlidə yol versinlər, nə də digər sahələrdə. Bəzən görürsünüz ki, bir qisim gənclərimiz arasında şükürlər olsun ki, bunlar çox deyil. Qərb dəyərlərinin kör-körünü təqlidindən bəhs edirik biz. Və hətta o qədər təqlid edirlər ki, ölkəmizin mənafeyini belə ikinci plana atırlar. Az sayda da olsa dini kəsimdən olan insanlarımızın görürük ki, başqa ölkələrinin mənafeyini önə çəkmələri var. Bu da qəbul edilməzdir. Çünki bizim vətənimiz Azərbaycandır, bizim tək bir vətənimiz var. Dinindən, millətindən, irqindən asılı olmayaraq biz bu vətənimizə sahib çıxmalıyıq və ilk öncə öz vətənimizi düşünməliyik. Boşuna deyir ki, Qurani Kərimdə Həzrəti Peyğəmbərə və Ənzir Aşirətəkəl Əqrabin deyir, ilk öncə öz qohumlu əqrəbənə xəbərdarlıq et. Nə deməkdir? Çünki bizim birinci çevrəmiz öz qohum əqrəbəmizdir. Daha sonra yaşadığımız ölkədir. İbrahim əm, sizə buna görə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Əziz tamaşaçılar, bununla da verilişimiz sona çatır. Sağ olun, Allah amanın.